Salam. Erməni barbarlığına məruz qalan təkcə şəhər və kəndlər deyil. Tarixi abidələr və qəbristanlıqlar da var. Elə bu səbəbdən Azərbaycan ziyalıları UNESCO-nun baş direktoru Audrey Azulay'a müraciət edib. Azərbaycan xalqına məxsus 100 illərlə tarixi olan mədəni irsin tamamilə yox olması təhlükəsi ilə bağlı ciddi narahatlıqlarını bildiriblər. Müraciət haqda daha ətraflı müzakirəmiz Xalq Cəbhəsi qəzetinin baş redaktoru Elçin Mirzəbəyli ilə olacaq. Elçin bəy, xoş gəlmisiniz. Xoş gördük. Deməli, müraciət üçün təbii ki, bir Azərbaycan vətəndaşı olaraq mən də sizə və digər ziyalılarımıza təşəkkür edirəm və istəyərdim ki, müraciətin əsas məqsədi haqqında bizə məlumat verəsiniz. Şübhəsiz, bugün Azərbaycan torpaqları işğaldan azad olunduqdan sonra biz həmin ərazilərdəki real mənzərə ilə daha yaxından tanış olduq və bəlkə də təsəvvürümüzə gətirə bilmədiyimiz insan barbarlığının ən son həddi olan bir nəticə və bir mənzərə çıxdı gözümüzün qarşısına. Və şübhəsiz ki, bu faktorlar Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin viran qoyulması, Azərbaycan tarixi mədəni abidələrinin yerlə bir edilməsi, məscidlərimizin uçurulması, dağıdılması, müqəddəs ziyarətgahlarımızın məhv edilməsi, ermənilərin əslində bu torpaqlarda azərbaycanlıların izini qoymamaq bir missiyası həyata keçirdiyini sübuta yetirdi. Amma bu proses yəni yeni bir proses deyildi. Bu proses daha əvvəllərə gedirdi. 20-ci əsrin əvvəllərindən başlayaraq ermənilər tarixi Azərbaycan torpaqlarında azərbaycanlıların izini silməyə çalışırdılar. Qədim Azərbaycan torpağı olan, indisə Ermənistan dövlətinin ərazisi sayılan torpaqlarda azərbaycanlılara məxsus nə varsa faktik olaraq məhv edilib. Təkcə dini abidələr deyil, mədəni abidələr, bizim tarixi şəxsiyyətlərimizin məzarları, toponimlərimiz dəyişdirilib. Bütövlükdə azərbaycanlıların bu torpaqlardan izinin silinməsi üçün erməni faşizmi, deməli ultramillətçi ideologiya ilə nə bacarıbsa, nə mümkündürsə onu etməyə çalışıb. Bu aspektdən də bu prosesin davamlı bir şəkildə həyata keçirildiyini, eyni zamanda azərbaycanlılara qarşı etnik təmizləmə siyasətinin vahid bir strateji əsasında uzun illərdən bəri gerçəkləşdirildiyini sübuta yetirmək üçün bu prosesin həm də qədim Azərbaycan torpaqlarına, indiki Ermənistan ərazisinə daşınmasına ehtiyac var. Bəşəriyyət görməlidir ki, ermənilər azərbaycanlılara qarşı uzun illərdən bəri bu siyasəti həyata keçiriblər və vaxtilə Qarabağ torpaqlarının işğal edilməsinin də bu prosesin davamıdır, tərkib hissəsidir. Bu aspektdən də təbii ki, UNESCO-nun baş direktoruna müraciət olundu. Həmin ərazilərə ekspert qrupunun göndərilməsi ilə bağlı, Ermənistanın bugünə qədər həyata keçirdiyi vandal siyasətinin, mahiyyətinin açılması, tarixi faktların üzə çıxarılması ilə bağlı müvafiq addımların atılmasına, eyni zamanda ekspert rəylərinin hesabatlarının hazırlanmasına ehtiyac var. Bəşəriyyət bilməlidir ki, tarixi Azərbaycan torpaqlarında nə baş verib? Bəşəriyyət bilməlidir ki, mədəni cinayətkarlığın, mənəviyyata qarşı, mədəniyyətə qarşı, tarixə qarşı törədilən cinayətkarlıq əslində insanlığa, bəşəriyyətə qarşı törədilmiş cinayətkarlıqdır. Çünki həmin ərazilərdə olan mədəni tarixi abidələr təkcə Azərbaycan xalqına məxsus olan abidələr deyil. Bütün bəşəriyyətə məxsus olan abidələrdir və UNESCO-nun da bilavasitə mənəvi borcudur ki, hüquqi borcudur ki, həmin ərazilərdəki həqiqətləri üzə çıxarılsın və ölkəmizə qarşı, xalqımıza qarşı həyata keçirilən etnik təmizləmə siyasətinin mahiyyətini bütün dünyaya təqdim etsin. Elçin, siz də daxil olmaqla 22 ziyalımız müraciəti var da bu müraciətdə. Mənə maraqlı olan tərəf budur ki, UNESCO-dan nə gözlənilir bundan sonra? Təbii ki, gözləntilər hər zaman var. Əlbəttə biz BMT-nin əsas qurumlarından, strukturlarından olan və dünyada mədəni irsin qorunmasına görə məsuliyyət daşıyan bu qurumdan ədalət gözləyirik. Çünki əslində Azərbaycanın öz ərazilərində olan... Çünki biraz bu sualı niyə görə verdim? Biraz bizim bu
zəfər vətən müharibəmizdən sonra bizə qarşı ədalət o qədər şübhəsiz, də düzgün işləmir. Bizə qarşı bundan öncə də eyni yanaşma olub. Azərbaycan torpaqlarının 30 ilə yaxın işğal altında olduğu bir müddət ərzində biz beynəlxalq təşkilatların münasibətini görmüşük. Amma bu demək deyil ki, mübarizə dayanmalıdır, Əlbəttə. Davam etdirilməlidir. Bütün müstəvilərdə, eyni zamanda UNESCO çərçivəsində də Azərbaycan həqiqətlərinin öz yerini tapması üçün bacardığımızı etməliyik. Onların reaksiyası necə olacaq? Şübhəsiz ki, bu sonrakı prosesdir və əslində biz öz üzərimizdə olan olanı etməliyik bacardıqca və düşünürəm ki, əgər bugünə qədər informasiya siyasəti sahəsində, digər sahələrdə yürütdüyümüz bu siyasəti ardıcıl şəkildə həyata keçirməyə bacarsaq, təbii ki, müəyyən bir nəticələrin əldə olunması mümkündür. Eyni zamanda nəzərə almaq lazımdır ki, Azərbaycan UNESCO çərçivəsində bir çox uğurlara imza ata bilib ölkənin mövqelərinin qorunması ilə bağlı xüsusilə də Heydər Əliyev fondunun bu istiqamətli ki, fəaliyyətini qeyd etmək lazımdır. Eyni zamanda Azərbaycan muğamının, digər mədəni irsinin, daşınar irsinin, daşınmaz irsinin qeydə alınması ilə bağlı və bizimlə eyni mədəniyyətə şərik çıxmağa çalışan xalqlara münasibətdə nə qədər layallıq nümayiş etdirsək də, amma özümüzün prinsipial mövqeyimizi müdafiə etmək üçün ciddi addımlar atmağımızı hər kəs bilir. Bu aspektdən də UNESCO çərçivəsində bu istiqamətdə də müəyyən nəticə əldə edilməsi mümkündür. Bu proses ardıcıl şəkildə həyata keçirilməlidir və davamlı olaraq həyata keçirilərsə şübhəsiz ki, nəticə də olacaq. Müraciətdən diqqət çəkən məqam elə 1988-ci ildən ta bugünə kimi baş verənləri ziyalılar tərəfimizdən anlatmaqları çox xoşuma gəldi. Yəni, müraciətdə oxudum, çox xoşuma gəldi. Və bir də bir şey demək istəyirəm. Siz həmin ərazilərdə gözünüzlə şahidə olmuşsunuz, görmüşsünüz yəni abidələrdən? Əgər deməli, təbii ki, 88-ci ilə qədər olan müddətdən gedir, qısa müddətli səfər çərçivəsində şübhəsiz ki, o gənc düşüncə ilə nələri qavramaq mümkündürsə görmüşük. Amma nəzərə almaq lazımdır ki, həmin dövrdə biz o abidələrə bugünkü qavram çərçivəmizdən yanaşmırdıq. Yəni, onlar məhv ediləcəklər, uçulacaqlar, dağıdılacaqlar. Təbii ki, toxunulmazlıq Təbii, o kontekstdən yanaşırdıq. Amma 88-ci ildən sonra baş verən prosesləri bizim izləmək imkanımız olmayıb. Doğrudur, nələr mümkündürsə erməni mətbuatı vasitəsilə yaxud Ermənistandan reportajlar hazırlayan ədalət hissini itirməyən jurnalistlərin reportajları vasitəsilə hansısa reallıqları görə bilmişik. Amma bu tam bir mənzərə deyil. Çünki əlimizdə bizim də fotoşəkillər var ancaq. Tarixi fotoşəkillər var. 88-ci ilə qədər olan fotoşəkillər var. Deməli, eyni zamanda 20-ci əsrin əvvəllərində də ki, deməli, Ermənistan ərazisində olan deməli, abidələrlə bağlı şəkillər var. Bu şəkillər təkcə Azərbaycanda deyil, eyni zamanda Rusiyanın müvafiq muzeylərində saxlanılır. Qədim İrəvan qalası ilə bağlı, onun divarları ilə bağlı fotoşəkillər, həm rəssamların bununla bağlı deməli, əl işləri var ki, Qədim İrəvanla bağlı bu fotoşəkillərlə və yaxud rəs məsələləri ilə internet resurslarında daha hazırda tanış olmaq mümkündür. Yəni, kifayət qədər faktlar var araşdırmaq üçün və bugünkü Ermənistan ərazisindəki reallıqla müqayisə etmək üçün. Bir də içməyim, bu 22 nəfər ziyalı təbii ki, siz də daxil olmaqla. İlk əvvəl təbii ki, siz görüşdünüz, oturdunuz, bu barədə söhbətlər etdiniz, sonra belə qərara gəldiniz. Elə məsələlər var ki, onlar üçün xüsusi müzakirələrin aparılmasına ehtiyac yoxdur. Yəni, faktiki olaraq hər bir imza atan şəxs özünün məsuliyyətini dərk edir və eyni zamanda imzalayan şəxslərin əhəmiyyətli hissəsi erməni vandallığının real nəticələrini görən insanlardır və təbii ki, ortada faktlar var və bu hər kəsin vicdanının çağırışıydı və bu vicdanın çağırışı da insanları bir araya gətirdi. Və burada adlar sadalanır, yəni də bizim, yəni
İravan quberniyasında yerləşən nələrə yəni ziyanlar vurulub? Mən istərdim ki, bir o adları da sadalayım tamaşaçılarımız buyurun, üçün. Əlbəttə. Burada Göy Məscid, Qala Məscidi, Şah Abbas, Təpəbaşı, Zalxan, Sərtibxan, Hacı Novruzəli bəy, Dəmir Bulaq, Hacı Cəfər bəy, Rəcəb Paşa, Məhəmməd Sərtibxan, Hacı İnan Məscidi kimi 300-dən çox məscid 20-ci əsrin əvvəllərində qəsdən dağıdıldığı vurğulanır burada. Mən istərdim ki, biraz da bunlar haqqında danışaq. Şübhəsiz mən tarixçi deyiləm, yəni məsələyə bu aspektdən yanaşa bilmərəm. Bu abidələrin dağıdılması prosesi tarixin müxtəlif proseslərində həyata keçirilir. Bildiyiniz kimi ermənilərin Azərbaycana qarşı həyata keçirdiyi soyqırım sadəcə olaraq 20-ci əsrin sonlarına təsadüf etmir. 20-ci əsrin əvvəllərindən başlayaraq Azərbaycanın bütün coğrafiyalarında, bütün ərazilərində faktiki olaraq ermənilər azərbaycanlılara qarşı cinayət, deməli müharibə cinayətləri həyata keçiriblər. Bunlar təkcə vətəndaşlarımıza qarşı, insanlarımıza qarşı olmuyor. Bütövlükdə Azərbaycan adını daşıyan nə varsa ona qarşı olub. Aynı zamanda məscidlərimizə qarşı, dini və mədəni tarixi abidələrimizə qarşı bu cinayətləri həyata keçirir. Bu cinayətlərin coğrafiyası, yenə deyirəm, sadəcə bugünkü Azərbaycan deməli, Respublikanın əraziləri ilə kifayətlənmir. İndiki İran ərazilərində, Urmiyada, Zəncanda, Təbrizdə və hətta Özbəkistan ərazisində, Fərqanədə və digər deməli, Türkistan ərazisində olaq Türkistan adlanırdı. Ermənilər, erməni çeteləri, erməni daşnaq dəstələri ağır cinayətlər həyata keçirilib. Bu proses həmin dövrdə cinayətlərin həyata keçirildiyi dövrdə bu proses Azərbaycan məscidlərinin dağıdılması prosesi baş verib. Bir məqama diqqət çəkmək istəyirəm. Bildiyiniz kimi Cənab Prezident Novruz Bayramı münasibəti ilə Şuşada Tonqal qaladı və Cıdır düzündə və Azərbaycan xalqına oradan müraciət etdi. Bunun bir 101 il öncə baş vermiş bir tarixi reallığı var. Ona diqqət çəkmək istəyirəm. 101 il öncə Şuşada Azərbaycan Xalq Cümhuriyyətinə qarşı ilk erməni qiyamları başlamışdı. Yəni, ən ağır separasiya hərəkəti o prosesdə başlamışdı və 22-si martda Azərbaycan xalqının Novruz bayramı qara gətirilmişdi. Və həmin o tarixi ədalət bugün Şuşada bərpa olundu və 101 il öncə söndürülmüş Tonqal yenidən Azərbaycan prezidenti tərəfindən yandırıldı. Yəni, tarix bizim gözümüzün önündə faktik olaraq cəryan edir. Biz elə bir günlər yaşayırıq ki, 30 il bundan öncə baş verən proseslərin, ta ki, 5 il bundan öncə hansı bir istiqamətdə cəryan edəcəyini heç kim bilə bilməz. Bu aspektdən də bugünkü müraciətlərin, bugünkü atılan addımların bir neçə il sonra hansı effekt verəcəyini heç kim deyə bilməz. Biz öz mübarizəmizi ardıcıl şəkildə aparmalıyıq. Dövlət öz missiyasını yerinə yetirir, media öz missiyasını, əlbəttə, təbii ki, ziyalıların da üzərinə düşən bu hər prosesin təşkilatçısı olmaq. Savaş aparmalıyıq, dayanmamalıyıq. Şübhəsiz. Elçi müəllim, bir də biraz əvvəl sadaladınız ki, bu yəni bəşəriyyətin yəni qorunan irsi abidələrindən söhbət gedir də, tək burada Azərbaycan deyil. Məsəl üçün İran xanlıqlarını falan vurğuladınız. Mənə çox maraqlıdır ki, olmazdı mı? Yəni güc birlikdə, təbii ki, biz öz üzərimizdə bizə düşən tərəfdən müraciət edirik. Amma mənə maraqlıdır ki, görəsən UNESCO-ya ümumiyyətlə bu vaxta qədər belə bir müraciət daxil olmuşdu mu? Qənaətimə görə yox. Yəni bu haqda sözüm doğrusu məlumatlı deyiləm və bu baxımdan yanlış olaraq. Amma hər halda olsaydı eşitmiş olardı. Yox, istəmirəm. Məsələn, Ermənistan, indiki Ermənistan ərazisində tarixi abidələrə dağıdılmış hətta olsa da belə Azərbaycan xalqının oradakı tarixinə sahib durmaq Azərbaycan Respublikasının vətəndaşlarının mənəvi haqqıdır. Üçüncü, hər hansı bir dövlətin bu prosesdə hər hansı bir formada iştirak etməyə nə mənəvi, nə də hüquqi haqqı yoxdur. Əgər olsaydı, bugünə qədər o tələblər irəli sürülərdi. Əgər olsaydı, Azərbaycan torpaqlarının işğal altında olduğu o zaman kəsiyində onlar Ermənistan üçün həyat yolu missiyasını yerinə yetirməzdilər, Ermənistana dəstək verməzdilər. Azərbaycan bu müharibənin şəksiz qalibidir.
Azərbaycan vətəndaşları müharibənin şəksiz qalibləridir. Biz dostumuzun da, düşmənimizin də, müşahidəçilərin də kim olduğunu bilirik. Bu aspektdən də əslində bizim buna ehtiyacımız da yoxdur. Yansı 3-cü, 4-cü dövlət gəlib bizim həqiqətlərimizi belə deyək, kimlərdənsə tələb etsin. Əgər edəcəklərsə bu günə qədər edərdilər. Yoxsa Azərbaycan torpaqlarında, ərazilərində Azərbaycan xalqına məxsus olan məscidlərin restorasiya prosesində iştirak edərək onları bu bölgəyə heç bir aidiyyəti olmayan xalqların adına çıxmazdılar. Yəni bu aspektdən də o gözləntimiz yoxdur. Düşünürəm ki, bizim bir xalq olaraq biz xalq olaraq da potensialımız belə deyək, müşahidəçilərdən qat-qat yüksəkdir. Məsəl üçün nə qədər xoş oydu cənab prezident, məsəl üçün ölkənin birinci xanımı vitse prezident Mirban xanım Əliyeva, daha sonra qızları Leyla Əliyeva ilə bərabər Şuşaya getdilər və orada bülbülün büstünü qoydular. Məsəl üçün nə qədər gözəl hissləri idi bunlar? Şübhəsiz, o hissləri yaşamaq hər bir azərbaycanlı üçün gurur verici idi və Azərbaycan torpaqlarında Azərbaycan Ali Baş Komandanını, ölkənin birinci xanımını görmək, onun ali üzvlərini görmək Əlbəttə. Təbii ki, hər bir Azərbaycan vətəndaşı üçün gurur verici bir addım idi. Onların üzündəki sevinç əslində bütün Azərbaycan xalqının onların simasına çökmüş sevinci idi. Yəni, o insanlar təkcə özlərini ifadə etmirdilər, bütövlükdə Azərbaycan xalqının zəfərini, ordumuzun zəfərini ifadə edirlər. Gözəl günlərdə təbii ki, bu proses bu günlər davam edir. Eyni zamanda hər birimizin də qarşısına böyük bir məsuliyyət qoyur. Yeni quruculuq işləri başlayır o bölgələrdə, o torpaqlarda. Söhbət bugün bərpadan getmir, çünki bərpa olunacaq bir şey yoxdur. Hər şey dağıdılıb, yenidən qurmaqdan gedir. Azərbaycan xalqı yenidən o torpaqları qurur, evlərini, mənzillərini. Bizim ona gücümüz və potensialımız var və qoy yalnız dağıtmağı bacaranlar əzab çəksinlər, mənəvi əzab çəksinlər. Bugün biz Azərbaycan işğaldan azad edilmiş torpaqlarında olan reallıqları dünyaya təqdim etdiyimiz kimi bu məktublar və bu prosesin davamlı olaraq davam etdiriləcəyi təqdirdə tarixi Azərbaycan torpaqları olan, indiki Ermənistan ərazisində olan həqiqətlərin də dünyaya çatdırılmasını bacaracaq. Buna bizim gücümüz çatacaq. Təşəkkür edirəm İlçməm gəldiyiniz üçün və qeyd etmək istəyirəm ki, studiyada qonağım Xalq Cəhbəsi qəzetinin baş redaktoru Elçin müəllim Mirzəbəyli idi və biz onunla bugünkü müraciət haqda danışıq. Qeyd edim ki, Azərbaycan ziyalıları 22 ziyalımız daxil olmaqla Elçin müəllim də həmçinin UNESCO-nun baş direktoruna müraciət ediblər. Təbii ki, müraciətdə erməni vandallığı və eyni zamanda şəhər və kəndlərimiz deyil, tarixi abidələrimizə vurulan ziyanlarla bağlı müraciət olunub və orada təhlillərin aparılması xahiş olunubdur. Düşünürəm ki, elə yeri gəlmişkən UNESCO cavablayacaq və cavabından sonraki nəticəni də biz elə bu studiyada tamaşaçılarımızla bölüşərik. Təşəkkür edirəm, sağ olun, salamat qalın.